Bu Tərtər hadisəsi sizin başa düşdüyün bir cinayət hadisəsi deyil, bu bir siyasi hadisədir. Tərtər hadisələri açılacağı təqdirdə Rusiyanın Azərbaycan üzərində məkirli siyasətinin qarşısı alınması üçün böyük addım atılmış olacaq. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğlu deyib. Partiya sədri Tərtər hadisələrini eyni Fətullah Gülənin Türkiyədə həyata keçirdiyi balyoz əməliyyatı kimi xarici güclərin etdiyini bildirib. Tərtərdə baş verən hadisələr bəşər tarixində misli görülməmiş vəhşiliklər və qeyri-əxlaqi hərəkətlərlə doludur deyə Sərdar Cəlaloğlu əlavə edib. 16 apreldə bütün dünya qəzetlərini o günü oxusaz, görəsiz orada yazırdılar ki, bu aprel döyüşləri sübut elədi ki, Azərbaycan ordusu artıq torpaqları müharibə yolu ilə azad etmə iqtidarındadır və növbəti bir müharibə başlayacaqsa, heç kəs İlham Əliyevi və Azərbaycanı müharibədən yayındıra bilməyəcək. Bu haqda Rusiyanın Vedomost qəzetində yazılırlar, mən bu barədə də hansı nömrədə, hansı ayda çıxmışdı. O aprel döyüşlərindən sonra bu barədə məlumat vermişəm. Və o vaxtı həmin qəzetdə yazmışdılar ki, bunun üçün Rusiya İskəndər raketlərini Ermənistana verib ki, əgər müharibə olacaqsa Azərbaycan saxlamağın bir yolu var. Həmin raketlərlə Azərbaycanın dinc əhali yaşayan əraziləri vursun. Azərbaycan məcbur olsun ki, dinc əhali yaşayan şəhərlər dağıdılır, müharibəni dayandırsın. İkinci isə ordunu, o hazır ordunu, Azərbaycan torpaqlarını işğaldan azad etmək vəziyyətinə gəlib çıxışın ordu elə yapıqdışsınlar, orada elə bir demoralizasiya eləsinlər ki, zabitlər və s. verilən istənilən tapşırıq, yəni vətənə xəyanətlə bağlı verilən istənilən tapşırıq və ya da hərbi əməliyyatları xozmaq kimi tapşırıqları söz yerinə yetirsinlər. Bu da Tərtər hadisələri vasitəsilə həyata keçirildi. Eyni hadisənin vaxtı ilə Türkiyədə FETÖ balyoz əməliyyatı adı altında Türk ordusuna qarşı keçirilmişdi. Yadınıza gəlir. Vəli Kütüyü vardı general, həbs olundu. Başbuq vardı Türkiyə qərəcanı, Türkiyə ordusunun qərəcan rəis başbuğu həbs elədilər. Neçə dənə orada polkovnik, general həbs olundu, bəziləri həbsxanada öldü, bəzilərinin işgəncə verilməsi ilə bağlı faktlar çıxdı ortalığa. Eyni ilə Tərtər hadisəsi və Erdoğan bu hadisəyə müdaxilə elədi, bilirsiniz. Və həmin adamlar hamısı həbsxanada çıxdı, məlum oldu ki, bu Türk dövlətinə qarşı, Türk ordusuna qarşı yönəlmiş xarici gücdən böyük bir təxribat idi. İndi də eyni qaydada Azərbaycan ordusuna qarşı aprel döyüşlərindən sonra belə bir geniş miqyaslı əməliyyat həyata keçirilir. Ola bilsin ki, orada bir nəfər, iki nəfər, lap xain də ola bilsin kimsə olubdur. Bu məsələ aidiyyatı. Amma o həbdə o xainlərlə aparılan istintak, orada baş verən hadisələr bəşər tarixində misli görünməmiş vəhşiliklər, qeyri-əxlaqi davranışlarla müşahidə olun. Birləşmiş Millətlər Təşkilatının məhbuslarla davranış haqqında qətnaməsinin bütün müddəaları yolu sürətlə pozulub. İşgəncə altında onların adam öldürülübdü. Nə qədər adam qeyri-qanuni uzun müddət həbslərə məruz qalınıbdı. Heç bir günahı olmayan zabitlər həm işgəncələrə məruz qalıb, həm ordudan kənar atılıbdı. Və beləliklə öz ömrünü xalqının, dövlətinin müdafiəsinə həsr etmiş adamlar müəyyən düşmən qüvvələr tərəfindən cəzalandırılır. Bu çox ciddi bir siyasi məsələdir. Bu çox ciddi bir hüquqi məsələdir. Dövlətçilik məsələdir. Burada yalnız İlham Əliyev müdaxilə edəcəyi təqdirdə proseslər açıq deyim ki, öz həllini tapa bilər. Aldığım məlumata görə, bu mitikdən qabaq mənim aldığım məlumata görə, artıq hökumətdə bu məsələ ilə bağlı ciddi addımlar atılmaq qərarlaşdırır. Çünki niyə? Bu Tərtər hadisələri açılacağı təqdirdə Rusiyanın Azərbaycanla bağlı məkirli siyasətinin qarşısının alınması istiqamətində iri bir addım olacaq. Əgər bu Tərtər hadisələri açılacaqsa, bu da kimlər tapşırıq alır, bu hadisəni niyə törədiblər, bu qədər cinayətləri necə açıq şəkildə, bu bir Afrikada, banan dövlətlərdir, orada belə, hətta o terörist qrupla kimlərsə oğurluq aparar ki, onların başına belə oyunlar açmırlar. Amma Azərbaycanda günün çağında, Azərbaycan hüquq mühafizə orqanının hamısı gözünün qabağında, Müdafiə Nazirliyinin rəhbərlərinin gözü qarşısında Azərbaycan vətəndaşlarına qarşı dünya tarixində müşahidə olunmamış vəhşiliklər, qeyri-əxlaqi hərəkətlər edilibdir və demək olar ki, bunu eləyənlərin də hamısı 2 il, 3 il, bəzilərini, 2-3 il, amma əsas bu da təşkilatçılar, rəhbərlər, bu hadisəyə nəzarət edənlər,
o adamları bu işçilere vermək, vadar edir, əmri verən adamların heç biri bugünə qədər cəzalandırılmır və öz vəsaitlərində qalır. Bu çox ciddi Azərbaycan dövlətinə qarşı, Azərbaycan milli ordusuna qarşı bir sabotajdır, balyoz əməliyyatıdır. Bunu kim necə istəyir? Özü belə qiymətləndirsin, amma mən paralellər aparam, eksperiment keçirilib Türkiyədə. Həqiqətən də o əməliyyatla, yəni oxşarlığı yoxdur. Üst-üstə düşürə eynilik, eynilik təşkil edir. Baxlar da təxminən elə eyni vaxtlarda olur. Bir ildə ondan sonra o olubdur. Bu çevrilişdən sonra oldu da, Türkiyədə çevrilişdən sonra. Evet. Yəni bu baxımdan, bu hadisəyə İlham Əliyev, hətta özünün hakimiyyəti baxımından, dövlətçilik baxımından baxmalıdır, vətəndaş hüquqların pozulması baxımından. Amma özünün hakimiyyətində təhdid yaradan bir hadisə kimi mütləq ciddi reaksiya verməlidir və bu şey araşdırmalı. Bunu uzatdıqca bu təhdid hadisəsi həm Azərbaycan cəmiyyətində hakimiyyətə qarşı, dövlətə qarşı inamsızlıq yaradır, hakimiyyətə qarşı nifrət yaradır, bu başqa bir məsələ. Digər tərəfdən beynəlxalq miqyasda Azərbaycan dövlətinin, Azərbaycan xalqında mənfi imic forlanır. Üçüncü tərəfdən Qarabağ münaqişəsində haqlı ikən haqsız durma bizə salır və bu düşmənlərimizin əlində Azərbaycanda insan hüquq azadlığına əməl edilməməsini, Azərbaycanda vəhşi bir rejimin olduğunu təəssüratını yaradır.